Sizə açacağım bu şeir mən Yusif Nuriyevin öz həyatındandır. Həyatda sevdim bir gözəli, sevirdi o gözəl də məni, amma unutdum onu, bir anda tərk etdi məni. Qəlbimi yaraladı getdi, qəlbimi qəm yarası vurdu. Oldu, gözlərim yaşla doldu və gözlərim nifrət yaşı ilə doldu. Artıq həsrətinə dözmək qəsd edirəm canıma. Ölərkən bu şeirim olsun məzar daşımda. Deyərsiz, ay Yusif, sənə nə oldu bu 22 yaşında? Millətlər qəbrimin üstü doldu, gül deyib ağlayanlar oldu. Qəbrimin üstü göz yaşı ilə doldu, sevgilim isə kafelərdə, barlarda oldu. Mənimsə ancaq həyatım sevənlər üçün bir nümunə oldu. Mənim dostum dənizlər, dağlar, daşlar oldu, göydəki quşlar oldu və yüce Allahım mənim şahidim oldu. Mənim həyatımsa beləcə son oldu. Mənim son şeirimdir, elə bu oldu.